Mariupolda Ukraynanın son qalası hesab edilən Azovstal Rus işğalçıları tərəfindən növbəti dəfə bombalanıb, bununla bağlı görüntülər yayılıb. Qeyd edək ki, kompleksdəki yeraltı tunellərdə Ukraynalı əsgərlərlə yanaşı 30-dan çox uşaq da daxil olmaqla yüzlərlə mülki şəxsin olduğu duman edilir. Rus ordusu tərəfindən Azovstala dəfələrlə hücum edilməsinə baxmayaraq, kompleksin müdafiəçiləri təslim olmayacaqlarını və mübarizə aparacaqlarını bildiriblər.